Mən Fidan Hüseynova, Azərbaycanlı, Tehran Tibb Universitetinin ginekologiya uzmanlıq fakültəsində Şəriətə xəstəxanasında çalışıram. Sizinlə COVID-19 barəsindəki bütün dünyanı bu qısa zamanda özünü hər cürə çehrələri ilə tanıtdırdı və hamının söhbəti hal-hazırda yalnız COVID-19 barəsindədir. Mən də özümün bu 3 ay müddətdə ki, Tehranda Şəriətə xəstəxanasında olan xatirələrimdən birini ki, sizlərlə araya qoymaq istəyirəm. Dediyim xəstə 28 yaşlı bir xanımdır ki, 4-cü hamiləliyi, 3-cü kesri bizim yanımıza gəldikdə 39 həftəlikdə idi. Təəssüf ki, ana koronadan qorxduğu üçün bizə gec müraciət etdi və artıq bizə müraciət etdikdə xəstənin təzyiqi 210-10 idi. Xəstədə epiqastral ağrılar var idi, xəstə konfüz halda bizim əlimizə çatmışdı və xəstəni təcili stabil etdikdən sonra operasiyonaya götürdük. Və xəstə tipik HERP xəstəsi oldu, üstəlik IVH oldu və xəstə o müddətdən bəri dializ olunur. Bəs görün nələr oldu? Bir xəstə ki, asanlıqla adi hipertensiv, antihipertensiv dərmanlarla onu kontrol etmək olardı. Nə oldu? Xəstə koronadan qorxduğu üçün gec müraciət etdi. O xəstəni bir sağlam təhvil vermək əvəzinə indi hal-hazırda dializ olunur xəstəmiz və kontrol CT-lər olunur və bu xəstə ilə bütün tim Şəriətə xəstəxanasının professorları onlarla məşğul olur. Bu professorlar dedikdə bizim zəhmətkeş ustadlarımız, professorlarımız, revmatologlar, nefrologlarımız, neurocərrahlarımız, zəhmətkeş bizim anesteziologlarımız və perinatologlarımız. Yəni bu qədər insanlar bu xəstənin canı ilə əlləşirlər ki, ta ki sağlam onu o 4 uşağın yanına göndərə bilsin. Bəs niyə görə gec gəlirsiniz? Perinatal keyirlərinizi vaxtında, zamanında edin. Korona bizimlə var. Nə zaman bitəcək bilmirik. Nə zaman qutaracaq, necə qutaracaq bilmirik. Amma onun bilirik ki, hər kəs, hər bir şəxs öz sağlamlığını, gigiyenik qaydaları riayət etməklə perinatal keyirlərinə gələ vaxtı-vaxtında müraciət edərlər. Əgər siz belənizə vaxtında müraciət etsəniz, biz də sizə bilərik ki, hansı hallarda sizi tezliklə yatızdırmaq lazımdır və yaxud da ki, ev şəraitində kontrol ola bilərsiniz. Bəs ona görə xahiş edirəm, hamiləlik müddətində sizə deyilən müddətdə ki, filan zaman gəlməlisiniz, onu hökmən müraciət edin. Ustadı bozor varmı ki, ustadı Ali Yasin Həsən, hətta madərə koronayıra, bir xatirə inki rezidentarşına mühafizət bokonən sezariyano ba eskirab rəfdi. İnəsir ki, bir rezidentarşın inqəd ərzəş qayıləsir ki, günü xodişə dər xətər mizəri, ba məliz koronayı sərə əməl mire və mahara muaf mikonə əziyən. شما با اینکه دیر مراجعه بکنید عوارض بیماریتون بیشتر میشه من با اینکه ایرانی نیستم و 3 ماه از خانوادم دورم اما ترجیح دادم که تو این کشور با دوستای عزیزم که زحمت و تلاش خیلی شبانه روزی میکنم منم در کنار اینا باشم این وظیفه پزشکی من بوده تو این وضعیت کرونایی مون که سختیای بیماریا رو در کنار هم دیگه بودیم حتی با بیمارایی که ترکی زبان بودن و من زبان مادریم که ترکی هستش با بیمارای ایرانی که ترکی زبانشون با ما میشه گفت یکیه به راحتی حرف زدیم با اینا به هم دیگه روحیه دادیم هم برای من خیلی جالب بود چون واقعا آدم در زبان مادری خودش حرف بزنه خیلی از نظر روحی برای آدم انرژی بخش هست انرژی زا هستش بس میتونه بگیم که از نظر دینی زبانی با هم هستیم پس تو روزهای سختم پس با هم هستیم